Prezident İlham Əliyev təhsil haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunu təsdiq edib. Pravda.az-ın xəbərinə görə qanuna əsasən təhsil müəssisəsində təhsilin hər hansı pilləsini və ya səviyyəsini doktorantura istisna olmaqla bitirən şəxslərə qanunvericilikdə müəyyən edilmiş qaydada təhsil mərkəzləşdirilmiş informasiya sistemində elektron sənəd formasında yaradılan müvafiq təhsil haqqında dövlət sənədi veriləcək. Qanuna əsasən eyni zamanda müxtəlif səbəblərdən təhsilin hər hansı pilləsini və ya səviyyəsini başa vurmayan şəxslərə müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş qaydada təhsil mərkəzləşdirilmiş informasiya sistemində elektron sənəd formasında yaradılan müvafiq təhsil haqqında arayış veriləcək. Təhsil haqqında qanunda edilən dəyişikliklər termininin təhsil haqqında dövlət sənədi dəqiqləşdirilməsi, habilə təhsil haqqında sənədlərin verilməsi sahəsində elektron informasiya sistemlərinin tətbiqi nəzərdə tutulur. Bu məqsədlə təhsil haqqında dövlət sənədləri təhsil mərkəzləşdirilmiş informasiya sistemi üzərindən formalaşdırılacaq. Dağlıq Qarabağdakı 44 günlük müharibə zamanı Azərbaycan ordusu tərəfindən məhv edilən erməni hərbçilərinin yeni siyasi açıqlanıb. Publika.az xəbər verir ki, Qarabağdakı keçmiş qondarma rejim siyahıya 52 nəfərin daxil edildiyini bildirib. Xatırladaq ki, yanvarın 21-də Ermənistanın Səhiyyə naziri Anaxit Avanesyan jurnalistlərə açıqlamasında son məlumatlara görə ölənlərin sayının 3450 nəfər olduğunu söyləmişdi. Azərbaycanda gündəlik yoluxmaların və ölənlərin sayında azalma dinamikası davam edir. Belə ki, yanvarın 4-də 152 nəfər yoluxub, 3 nəfər isə ölüb. Yoluxanların sayındakı mövcud azalma dinamikasının davam etməsi mövcud iddiaları ortaya çıxarır. Belə ki, bugün səsləndirilən fikirlərdən biri də may ayına qədər Azərbaycanda karantin rejiminin ləğv edilməsidir. Redaktor.az xəbər verir ki, bununla bağlı Dasint Ədalət Rüstəm bildirib ki, gündəlik yoluxanların sayındakı azalma bir daha sübut edir ki, vətəndaşlar operativ qərargah tərəfindən qoyulan qaydalara əməl edirlər. Düzdür, yaz-yay aylarında koronavirusun 3-cü dalğasının olacağı ilə bağlı fikirlər səsləndirənlər də var. Amma düşünürəm ki, yaz-yay aylarında Azərbaycanda koronavirusun 3-cü dalğası gözlənilmir. Çünki yanvarın 18-dən vaksinasiya başlayıb, insanlar da artıq karantin qaydalarına əməl edir və istər qapalı məkanlarda, istərsə də açıq havada maskadan istifadə edirlər. Ona görə də yoluxma sayının yenidən artması inandırıcı deyil. Düşünürəm ki, biz yay-yaz aylarında artıq normal həyatımıza geri qayıdacağıq. Düzdür, koronavirus heç bir zaman bitməyəcək, çünki bu daim davam edən xəstəlikdir. Lakin gündəlik yoluxma da əvvəlki kimi deyil, 3-5 arası olacaq. Ona görə də düşünürəm ki, artıq may və iyun aylarında qaydalar saxlanılmaqla karantin rejimi ləğv ediləcək və normal həyatımıza qayıda biləcəyik. Ermənistan Başnaziri Nikol Paşinyan Avrasiya İqtisadi Birliyi ölkələri hökumət başçılarının görüşünün keçirildiyi Almatı şəhərinə işgüzar səfəri zamanı türk biznesmenlərə məxsus oteldə qalıb. Publika.az xəbər verir ki, bu iddia ilə erməni politoloq Qagik Hambaryan çıxış edib. Hambaryan məlumatı Qazaxıstanda yaşayan erməni Andranik Ovanisyandan aldığını deyir. Andranik bildirir ki, başnazir onunla gələnlər və 50 mühafizətçisi Rixos Almaty otelində yerləşib. Bu otelin sahibləri türk biznesmenləridir. Hambaryan bildirib və bunu Paşinyana qarşı iddiam olaraq irəli sürür. Dövlət büdcəsini talamaqda, külli miqdarda mənimsəmələrdə, vəzifə saxtakarlığında, rüşvət almaqda və başqa cinayətlərdə ittiham olunaraq həbs edilən keçmiş məmurların əhatə dairəsi böyüyür. Redaktor.az xəbər verir ki, azpolitika.info saytı etibarlı mənbəyə istinadən keçmiş nəqliyyat naziri Ziya Məmmədovun da istindaka dəvət edildiyi haqda məlumat yazıb. Qeyd edək ki, Ziya Məmmədov 2013-cü ildə vəzifəsini itirib, onun uzun illər rəhbərlik etdiyi sahədə yol verilmiş korrupsiya əməlləri ilə bağlı araşdırmalar yenilənib. Məlumatlı mənbə dövlətə külli miqdarda zərər vurmuş oliqarxların heç birinə güzəşt edilməcəyini də vurğulayıb. Qarabağda erməni silahlı birləşmələrin çıxarılması, ermənilərin müdafiə ordusu dediyi qruplaşmanın ləğvi məsələsi Ermənistanda ciddi müzakirələrə səbəb olub. Publika.az xəbər verir ki, erməni mənbələr bununla bağlı mütəmadi xəbərlər yayırlar. Ermənistan Müdafiə Naziri Vaqar Şakarutunyan isə bu xəbərləri şərh etməkdən imtina edib. Bugün parlamentə gedən Müdafiə Naziri jurnalistlərin bununla bağlı suallarına cavab verməyib. Qeyd edib ki, belə sualları mətbuat xidmətinə yönəltmək lazımdır. Müdafiə Nazirinin imtinası erməni mediasında xəbərlərin doğruluğu kimi şərh edilir.
Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev BMT-nin qaçqınlar üzrə Ali Komissarının Azərbaycandakı nümayəndəsi Quyudu Ambros ilə görüşüb. Bu barədə redaktor Nöqtə Azad Dövlət Komitəsindən məlumat verilib. Qeyd olunub ki, münaqişənin davam etdiyi 30 ilə yaxın dövr ərzində Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin tapşırığı ilə keçmiş məcburi köçkünlərin mənzil məişət şəraitinin yaxşılaşdırılması üçün ardıcıl tədbirlər həyata keçirilir. Məcburi köçkünlərin sosial problemlərinin həllinə 1-ci vitse-prezident xanım Mehriban Əliyeva da xüsusi diqqət və qayğı göstərir. Bu sahədə mühüm işlər görür. Qonağa işğal dövründə ərazilərimizə dəymiş ziyanın qiymətləndirilməsi, zəruri infrastruktur layihələrinin həyata keçirilməsi istiqamətində görülən işlər haqqında məlumat verilib. Bildirilib ki, ərazilərin minalardan təmizlənməsi işi sürətləndirilib, yaşayış yerlərinin bərpası zamanı ağıllı şəhər, ağıllı kənd kompensasiyasına üstünlük verilməsi nəzərdə tutulub. Ölkə rəhbərinin tapşırığı əsasında işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahı, böyük qaydışın həyata keçirilməsi üçün strateji fəaliyyət planı və tədbirlər planı hazırlanıb. Komitə sədri məcburi köçkünlərin artıq öz daimi yaşayış yerlərinə qaydışına hazırlıq aparıldığını diqqətə çatdırıb. Bu prosesin beynəlxalq normalara uyğun həyata keçirilməsi, dinc əhalinin təhlükəsiz və ləyaqətli şəkildə qaydışının təmin edilməsi mühüm vəzifə kimi qarşıya qoyulub. BMT-nin qaçqınlar üzrə Ali Komissarının Azərbaycandakı nümayəndəsi Quyudu Ambrosu qeyd edib ki, təmsil etdiyi qurum qaçqın və məcburi köçkünlərlə bağlı öhdəsinə düşən vəzifələrlə bağlı əməkdaşlıq etməyə hazırdır. Bu istiqamətdə səylərini əsirgəməyəcək. Görüşdə qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi də aparılıb. Ermənistanın ikinci prezidenti Robert Koçaryan 8 fevrala qədər Moskvada Rusiya elitası ilə görüşlər keçirəcək, bundan sonra yenidən Ermənistana qayıdacaq. Publika.az xəbər verir ki, ölkə müxalifəti Koçaryanın Moskvadan qayıtmasından sonra yeni görüş keçirməyi planlaşdırır. Zoxovort qəzetinin məlumatına görə, müxalifət liderləri bir gün əvvəl konkret planların hazırlanmalı olduğuna dair müzakirə aparıb. Müzakirə sabiq prezidentlər Robert Koçaryan, Serj Sarkisyan, Vətən Partiyasının lideri Artur Vanitsyan, Baş nazirlə müxalifət namizədi Vazgen Manukyan, Daşnakstun Partiyasının nümayəndəsi İşxan Sagatelyan və Çiçəklənən Ermənistan Partiyasının rəhbəri Qaqiq Sarukyan qatılıb. Qəzetin yazdığına görə fevralın 20-sindən etibarən müxalifətin Baş nazir Nikol Paşinyanın istifasını tələb etdirəcək aktiv addımlar atacağı gözlənilir. Bir müddət əvvəl Azərbaycan ordusu tərəfindən 62 erməni diversantı əsir götürülüb. Erməni mətbuatı iddia edir ki, Azərbaycan həmin əsirləri qaytarmağın müqabilində Göyçədən yaxud Ermənistanın digər bölgələrindən torpaq alacaq. Maraqlıdır, bu məlumatlar nə dərəcədə həqiqətə uyğundur. Hərbi ekspert Ədalət Verdiyev Yeni Sabah Nöqtazı açıqlamasında qeyd edib ki, Azərbaycanın Ermənistandan tələb edəcəyi ərazi bir kəndlə ölçülə bilməz. İrəli sürülən bu iddialar həqiqəti əks etdirmir. Onsuz da onların dediyi ərazilər Azərbaycanın tarixi torpaqlarıdır. Buna baxmayaraq, Azərbaycan heç vaxt rəsmi səviyyədə belə bir fikir səsləndirməyib və gələcəkdə də səsləndirəcəyini düşünmürəm. Azərbaycanın Ermənistandan istədiyi ilk növbədə minalanmış ərazilərin xəritəsidir. Ermənistan indiyədək bir dəfə də bu xəritələri verməməsinin səbəbini açıqlamayıb. İkincisi, erməni tərəfi hazırda əsir olan bu şəxsləri noyabrın 26-sında, yəni üç tərəfli sazişdən 16 gün sonra Azərbaycan ərazisinə Şirak vilayətindən göndərib. Azərbaycan da öz növbəsində 62 nəfərli qrupun içərisində onların komandirləri, qrupu idarə edən heyət var. Necə oldu ki, 16 gündən sonra siz Azərbaycan əsgəri üzərinə atəşkəsi nəzərə almadan qrup göndərdiniz? Buna kim əmir verdi, deyir. Hazırda sənədlərin müəyyənləşdirilməsi prosesinin Laçın dəhlizinə qədər yekunlaşdığı qənaətindəyəm. Kəlbəcər tərəfdə isə iqlimlə əlaqədar hələ fəaliyyətləri başlanmayıb. Ekspert diqqətə çatdırıb ki, müxalifətin bu kimi fikirlərdən Paşinyana qarşı istifadə etməsi mümkündür. Əsirlərin bir kəndlə dəyişdiriləcəyi fikrini səsləndirən tərəfin siyasi mənsubiyyətinə baxmaqla bunu təyin etmək olar. Əsirlərin aqibətinə gəldikdə isə həmsöhbətimiz bildirib ki, onlar terrorçu kimi məhkəməyə çıxarılacaq və bu təxribatı planlaşdıran qüvvələrin rəhbərliyin adına çəkəcəklər. Azərbaycan əsirləri məhkəmə qarşısına çıxarmaqla ermənilərin atdıqları bu mənfur addımı atəşkəsi pozan tərəfin fəaliyyəti kimi dünya ictimaiyyətinə təqdim edəcək.
Bundan sonra bir çox məsələlərə aydınlıq gələcək. Azərbaycanın onları ölkədə uzun müddət saxlayacağı qənaətində deyiləm. Yəqin ki, geri qaytaracaqlar. Sadəcə bu sonrakı mərhələdə baş verəcək. Ola bilər ki, sülh müqaviləsinin imzalanması ərəfəsində və yaxud erməni silahlarının çıxarılması, Qarabağdakı silah və texnikanın tamamilə boşaldılması müqabilində baş tutsun. Amma məhkəmənin qərarı mütləq olacaq. Çünki bu bizim üçün gələcəkdə Ermənistanın atəşkəs rejimini pozmasını və ərazimizə təkrar terrorçular göndərməsini sübut etmək və dünyaya göstərmək üçün lazım olacaq.